dəyən zərərin konkret açıqlaması yoxdur, amma milyardlarla ölçülür. Hansı ki, bu həm vətən müharibəsində, həm də vətən müharibəsinə kimi olan bir dövr var idi. 30 il ərzində torpaqlarımızı işğal altında saxlamışdılar. Onlar orada daşı daş üstə qoymadılar, ərazilərə konkret ziyan verməklə məşğul oldular. Bax, bu detalların dünya ictimaiyyətinə çatdırılması üçün gördüyümüz işlər, xüsusən də vətən müharibəsindən sonra qənaət bəxş hesab edilə bilərmi? İlk növbədə onu qeyd edim ki, biz çox xoşbəxtik ki, artıq qələbədən sonraki məsələləri və post-münaqişə dövrünün bizə buraxdığı problemləri müzakirə edirik və şükürlər olsun ki, həm Qarabağ, həm Şərqi Zəngəzurda quruculuq abadlıq işləri sürətlə həyata keçirilir. Cənab Prezident İlham Əliyevin rəhbərliyi altında bu proseslər ən yüksək səviyyədə görülməkdədir. Ancaq bilirsiniz ki, həm 30 ilə yaxın müddət ərzində bizim torpaqlarımız işğalda saxlanıldı və bu yalnız 1-ci Qarabağ müharibəsi dövründə dəymiş ziyanlar deyil, həmən ki, 1-ci Qarabağ savaşından sonrakı dönəmdə də bütün işğal altında olan torpaqlarda daşı daş üstünə qoymayan erməni vandalları demək olar ki, tamamilə o əraziləri talayıblar. Hətta oradakı evlərin kərpiç, kubikləri ilə, daşları ilə aparıb və yaxud dam örtüyünü aparıblar, Ermənistana daşıyıblar. Bizim məscidlərimizi yararsız hala salıblar, oranı tövlə kimi istifadə ediblər, bizim tarixi abidələrimizi məhv ediblər, oradakı türk izini tamamilə silib, orada erməni yalanı, mifi yaratmaq istəyiblər və həmçinin bizim orada bütün mədənlərimizi, qızıl mədənlər və digər faydalı qazıntılar olan əraziləri illər boyunca istismar ediblər və həmin yataqları demək olar ki, başqa yerlərə satıblar. Faktiki olaraq bu 30 il müddət ərzində onlar çox böyük ziyan vurublar. Və paralel olaraq da oranın meşə örtüyü var, fauna və florası var, tamamilə dağıdılıbdır və orada qanunsuz ovlar təşkil edilibdir, ov turizmi yaradılıb ki və nəticə etibarilə demək olar ki, orada bəlkə də uzun illər tələb olunur ki, oradakı bir çox heyvanlar yenidən əvvəlki sayda və əvvəlki tərkibdə orada yaşaya bilsinlər və ya meşə örtüyü bərpa edilsin, bizim çaylarımız qəsdlə zərərli maddələr axıdılaraq oranın yəni orada yaşayan, suda yaşayan heyvanlar tamamilə məhv edilibdir və faktiki olaraq çox böyük ziyan dəyilir. Mən bunun mənəvi tərəflərindən danışmıram, çünki mənəvi dəymiş ziyan ümumiyyətlə hesablamaq mümkün deyil. Və paralel olaraq da ötən müddət ərzində 1 milyona yaxın məcburi köçkünümüz və qaçqınımız faktiki olaraq Azərbaycanda, Azərbaycan dövlətinin dəstəyi ilə, Azərbaycan dövlətinin birbaşa qayğısı ilə yaşayıbdır və onlar öz dədə-baba yurtlarından köçkün və qaçqın düşüblər. Və faktiki olaraq bu 100 milyardlarla hesablanır və qələbədən sonraki ilk dönəmdə Cənab Prezidentin birbaşa göstərişi ilə aidiyyatı qurumlar dəymiş ziyanların hesablanması üçün konkret işə başladılar. Çünki əvvəl təxmini hesablamalar var idi. Ancaq bu ərazilər işğaldan azad olunduqdan sonra yerində konkret analiz aparılır, hesablamalar aparılır. Yerli və xarici ekspertlər bu proseslərə cəlb edilibdir. Və hədəf, məqsəd ondan ibarətdir ki, real rəqəmlər ortaya çıxsın və bu ziyanlar artıq hüquqi əsaslarla əsaslandırılsın və nəticə etibarilə biz beynəlxalq səviyyədə bunu dünyaya çatdıra bilək, dünya ictimaiyyətinə çatdıra bilək, beynəlxalq təşkilatlar tərəfindən bu dəymiş ziyanlar təsdiqlənsin, öz təsdiqini tapsın və nəticə etibarilə biz qarşı tərəfdən bu dəymiş ziyan təzminatını istəyək. Bu beynəlxalq təcrübədə də var, elə çox tarixə getməyə, uzağa getməyə, həm 1-ci dünya savaşından sonra, həm 2-ci dünya müharibəsi zamanı biz təzminat məsələsinin gündəmdə olduğunu bilirik və orada da milyardlarla təzminat istənilibdir və hətta 2-ci dünya müharibəsi uzun illərdir bitməsinə baxmayaraq bu günlərin bir çox dövlətlər Almaniyadan təzminat istəyirlər və biz bura Polşana, Yunanistanı misal çəkə bilərik ki, yəni faktiki olaraq üstündən illər keçsə də hüquqi əsas olduğuna görə onlar Almaniyadan təzminat istəyirlər. Bunu nə dərəcədə əldə edəcəkləri, yəni belə bir təcrübə var. Məsələ, belə bir təcrübə var, ancaq biz faktiki olaraq 30 ilin söhbəti gedir burada. Yaxın tarixdir. Yaxın tarixdir və bizdə video faktlar var, bizdə foto sübutlar var. Azərbaycan dövləti tərəfindən mütəmadi olaraq peykdən bu ərazilərin nəzarəti həyata keçirilibdir və biz orada nə proseslər getdiyini, nə dəyişiklər getdiyini sübut
sübut edə bilirik. Həmçinin də müharibədən öncəki orada həyat, oradakı vəziyyət, orada insanlar nə ilə məşğul idilər, hansı fabrik zavodlar var idi, hansı məktəblər var idi, nə qədər ev var idi, hansı təsərrüfatlar var idi. Bütün bu məlumatlar bizdə var və bugün isə orada mənzərə də bizə bəllidir və biz bilirik ki, yəni faktiki olaraq oranı tamamilə talan ediblər və paralel olaraq da yalnız infrastruktura dəyən ziyanla kifayətlənməyiblər. Onlar demək olar ki, təmiz, tamamilə təbiəti də məhv edib.